Qalanlara müəllimə idi, bu da yaşayırdı, indi o da biraz yaşlanınca nə qədər gedib aşağıya. Burada qalan bu cəmaata gözəl bir ad demişdi, atılmışlar. Elə ki, atılmışlardı, daha indi burada qalan yaşlı. Qardaş, atılmışlar olsaydıq, biz indi bura gəlməzdik. Yox, bu yani, təbii idi. Azərbaycanın siz... ən gözəl bölgələrindən biri, ən gözəl yerlərindən biri. Gözəl oğlandan soruşdum. Sarıbaşlılar, biz də gəlmişik bura. Mən bu gözəl oğlandan soruşdum ki, gələndə bir dedim, rayondan zaten xəbəri var mı? Heç kəsin xəbəri yoxdur, ya. İndi bunu televiziyada bunu göstərəndə məsələn, ola bilsin, bəlkə də indi biz deyirik ki, Bakı belə, Bakı elə. Bəlkə də heç Bakıda elə oğlanlar var, heç bilmir ki, belə bir kənd var, belə bir yaşayış tərzi var, belə bir insanlar var. İndi orada görəndə deyəcəklər, nədən istəyir, o boyda təbiyyəti olan, o boyda şərait olan, görə. Bir dənə yol çəkmə, nə problem var? Saçın ucun hörmədlər, gülüyü qönşə. Kəndin adı niyə sarıbaşlardı day? Allah dediyinə görə deyirdilər burada çox sarğılı baş adam olur. Buna görə deyirlər. Mən onun xoşunu sizə dramatikası ilə deyə bilmərəm dedi tarix. Amma kəndin tarixi Moskvada yeganə kənd baxlarında tarix olur. Nəyi olan? Tarixi olan. Tarixi olan yeganə kənddi Moskvada. Moskvada yeganə bir kənddi qahrayonundan tarixi olan Moskvada. Min ildən çox. O vaxt SSR-nin dövründə. SSR-nin dövründə. Elmi şu yazmaya gedən adamlar hə. Oradan o kəndin tarixini tapıblar. Necəsiz, nə var, nə yox? Sağlığın. Neyinləsiz, hara belə gedirsiz? Ustakiyə. Hansı, ora? Ha. Gəl, aynənə, gəl, gəl oturub bir söhbət eləyək, gəl. Tanımadım. Tanımadınız, mən bu kəndli deyiləm. Qonaq gəlmişəm. Nələ? Qonaq gəlmişəm. Gözümüzdə yeri var. Hamısı xoş gəlibsiz. Sağ ol, aynə. Kimlərdənsin? Kimlərdənəm? Bakıdan gəlmişəm. Qapıdan mı gəlmişəm? Laf yaxşı, xoş gəlmişəm. Gəlmişəm, qapınızı döyüm, ay evyəsi deyim. Laf yaxşı, xoş gəlibsiz. Gəl ayana, gəl. Neçə yaşınız var ayana? Heblədə, ha bu da. Kocalan vaxtı xala olmuşam invalid. Niyə ayana, Allah eləməsin. Ne biləm, ne deyəm? Ha? Neçə yaşın var ayana? Yeşək atac ötüb. Neçəni? Yeşək ötüb. Sinələlə çək, bala şükürə çək. Bu ev kimin evi olub ayana? Tanımazsın. Ha burada, oradakı davada qutalacaq. Neçə ailə? Bir ailə burada, bir ailə ortədə, iki ailə də o tərəfdə. Aşqalı gəldiydilər. Onların birinci zaldı. Necə evlədiydi, necə otaqladiydi, necə zalladiydi, necə adamlar vardı həmin ki. Ay ana, bu kənddə doğulmusuz? Ha? Bu kənddə doğulmusan? Qoy, mən də oturum da sən. Bilə qulağa ağırdı nənəni. Ha? Ha? Deyirəm, bu kənddə doğulmusan? Ha? Burada bu... Buradayam da, yerliyam mən. Yerlisiz, ha? Ha? Burada gəlmə var. Yox, gəlmə? Ha? Gəlmə? Yox, yoxdur gəlmə. Gəlmə yoxdur. Niyə bu kəndin adı Sarıbaşlardır? Sarıbaş. Niyə? Elə vaxı vardı Sarıbaşı, elə vaxı vardı, Yeyrağa gəliydilər, Məhqəvada. Bura? Bura. Elə vaxı vardı, indi dağılıb Sarıbaşı, hoy hoy gidib, vay vay qalıb. Yüz yaşındakı adam nə olar, 90 yaşındakı? Yüz yoxsa 90? 90. 90,
Allah ömür versin ay ana. Aman yok eylemesin, ömrünü gödek eylesin. Niye ay ana yok. Ne be, Allah ömür versin. Bak bu güzel ışıklı dünyada. Bu güzel kendinizde. Ne 30 yaşında, ne 40 yaşında rad dolası şeymiş insan. Yaxşı da quruysun, pis də quruysun, yaman da quruysun. Ne etsək deyirik bulanı. Saymıyla qocanı, indi qocanı saymıyla. Ayaqla gelin sizə söyləyim. Oğullara tanı, kızlar ananı, gelin nədə qaynananı beğenməz. Topalaqda təhnə edeyim xəgə, yer almas iş. Hamamanı beğenmez, şimdi hele devirdim. Ayana sen sine defter misin ayana? De, de, de. Ayana de onlardan biraz sana, ayana de. Sonra neyi beğenmez? Ha? Sonra kim kimi beğenmez? De ayana. Oradan venesini bilmiyorum. Bil ayana de. Vallahi bilmiyorum, gene olur, bilmiyorum. Bu sevdalı. Sen herhal ölümü gözaltına koyup çıkır diye ya çatarım ya çatmarım. Şimdi ne? Bizi korkutur sanki yok, geri gayet mi ya? Gelip siz sen korkana okşamırsınız. Şimdi doğru dedi. Görürsen. Eğer buraya çatmışsınız. Gel buraya çıkmışsınız daha korkuz diyemem diyemem. Ben de gelmiş ya ama sen de bizi biraz korkutma. Korkuttun belki biz de olduk bu için evler de vardı ya. Ev boş ev ne kadarsa. Hoşu geller. Neyinirsiniz ayağına? Yaşıyız, Allah'a şükür. Ha bu da hep kayanın başında oturuyor. Yollah ile bakan yok. Niye ayağına? Daha ne? Bu da maşallah oğlumuz yanınızda. Oğlum da yanında da geliyor, gidiyor aşağıda oluyorlar. Siz necəsiniz? Biz yaxşıyıq, şükür Allah. Dolanışınız necədir? Yaxşıyıq, Allah'a şükür. İndi neyinirsiniz? Böyle çörek pişiririz yoksa nedir? Çörek yok, pişirmeydi. Hele tendir usta size bakıp kayıta oturmuşam. İcazı verirsiniz biz gedeyim. Ha bir şey çaya şeyde takip edin. Yok, suya göre zaten çay, suya göre çaya bulur. Yok yani çayda da su sofalı diye. Biraz gəmli, biraz dərdli, biraz sarıbaşda sarı gəlin nürəklərimizi cırmaqlaya cırmaqlaya sarı simləri oynatdı. Ay evyəsi səsini açılan, açılmayan qapılardan ayrılıb geri dönürük. Bir ay evyəsi də beləcə bitdi. Qədim çinlilər deyirdilər, qaynar qazanda soyuq yer yoxdur. Nazim Hikmət isə deyirdi. Yorulanda başını qaldırıb füqlərə bax, əlbət bir ümid tapacaqsan. Ay evyəsi biz o ümid aşıq idik.